elementlərdə? Element deməyək də. Element nədir? Qurğuları. Qurğuları. Hardware qurğudur. Qurğuları öyrəndim. Biz Brainware-də keçdik. Alqoritmik təminat. Yəni alqoritmi öyrəndik Brainware hissəsində. İndi keçirik software-ə. Software nədir? Proqram təminatı. Yəni kompüterdə olan hansı tip proqramlar varsa, bu gün onu öyrənəcəyik. Ümumiyyətlə software nədir? Kompüterə quraşdırılan bütün proqramlar adlanır software. Yəni proqram təminatı. Və bu proqram təminatının 3 dənə qolu var. Yəni 3 dənə hissəyə ayrılır. Var sistem proqram təminatı, var tətbiqi proqram təminatı, bir də instrumental proqram təminatı. İnstrumental proqramlara başqa cür deyirlər ki, proqramlaşdırma alətləri. Yəni eyni şeydir. Deməli, proqram təminatının 3 dənə növü var. Sistem proqram təminatı, tətbiqi proqram təminatı, bir də instrumental və yaxud da proqramlaşdırma alətləri. İndi əvvəlcə danışacağıq sistem proqram təminatından. Sistem proqram təminatı nədir? Özü ayrıca qollara ayrılır. Ümumiyyətlə sistem proqram təminatı deyəndə nəzərdə tutulur, məsəl üçün əməliyyat sistemləri, adi kompüterin işləməsi üçün, məsəl üçün Windows 10-dur, Windows 11-dir, bundakı Windows 11-dir. Yəni, bax, bunlar hamısı daxildir sistem proqram təminatına. Bilavasitə kompüterin işi üçün lazım olan bir proqramdır. Yəni, kompüterin işləməsi üçün lazım olan proqram təminatına deyirik sistem proqram təminatı. Və yaxud da deyə bilərik ki, sistem proqram təminatı kompüterdə olan aparat vasitələridir, qurğulardır. Bunlarla da sıx əlaqədə olur və kompüterin bir hissəsini təşkil edir. Yəni, açar söz kimi bunları yadda saxlayırıq. Və sistem proqram təminatının 2 dənə qolu var, yəni 2 dənə növü var. Birincisi, baza proqram təminatı, digəri servis proqram təminatı. Baza nədir? Bazanı yadda saxlayırıq, açar söz kimi əməliyyat. Yəni, bax, burada açar söz əməliyyatdır. Əməliyyat sistemləri, əməliyyat örtükləri, bir də şəbəkə əməliyyat sistemləri. Deməli, sistem proqram təminatının 2 dənə növü var. Baza və servis. Bazada açar söz əməliyyatdır. Əməliyyat sistemləri, əməliyyat örtükləri, bir də şəbəkə əməliyyat sistemləri. İndi deyəcəyik bunlar nədir? Bir də var servis proqram təminatı. Və yaxud digər adı ilə buna deyirik ki, xidməti proqramlar. Servis və yaxud da xidməti proqramlar. Burada daxil eləyirik kompüterin iş qabiliyyətinin diaqnostikası. Yəni, kompüteri proqramları test edən, onları yükləyən, kompüteri vaxt və tarixi sazlayan proqram. BIOS var idi. Hardware-yə keçəndə keçmişdik. Bax, BIOS-u nəzərdə tutur. Məsəl üçün, həmin o BIOS daxildir servis proqram təminatına. Sonra burada var antiviruslar. Yəni, kompüterə düşən virusların qarşısını alan proqramlardır. Ki, bunların növləri var, tipləri var. Danışacağıq. Driver nə idi? BIOS həm hardware oldu, həm software oldu, değil mi? Yox da, BIOS onsuz ki, qurğu deyildi ki. BIOS demişdik proqramdır. BIOS onsuz qurğu deməmişdik. Sadəcə olaraq ROM-un daxilində yerləşir deyə. Demişdik ki, BIOS hardadır? ROM-un daxilində. Ona görə onu hardware-də öyrənmişdik. Nə olsun ki, BIOS-un prosesləri var idi. Hansı prosesləri var idi BIOS-un? Post idi, bir də BOS idi deyəsən. Yox. Boot. Boot. Post idi, bir də boot idi. Post test eləyirdi, boot yükləyirdi. Yəni, qurğu deyil də, BIOS proqramdır. ROM-un daxilindədir. Sadəcə ROM-un daxilində olduğuna görə hardware-də öyrənmişdik onu. İndi burada isə yəni BIOS hansı proqram təminatına aiddir desək, sistemə. Sistemin hansı növünə? Servisə. Aha.
və yaxud da servisin digər adı oldu xidməti. Sonra dedik antivirus proqramları, sonra driverlər. Driverlər nə idi? Driveri də demişdik. Olmayan Demişdik ki, bir kontrol ellər var idi, bir də driverlər. Xarici qurğunun işini idarə edən proqram desə driver idi. Yox, əgər xarici qurğuların işini idarə edən mikrosxem desə və yaxud çip desə, bu artıq gedirdi kontrol ellər. Qısacası xarici qurğuların işini idarə edən proqramlar driverlər. Bu da aiddir servisə. Və utilitlər var. Ki, bura daxil olan, indi danışacağıq bunlar nədir. Demək, qayıdıram başa. Dedik, software oldu proqram təminatı. Proqram təminatının hansı növləri oldu ümumilikdə? Hansı qollar ayrıldı? 3 yer ayrıldı. Sistem, Aha, proqram, tətbiqi. tətbiqat. Bir də üçüncü instrumental proqram təminatı. Instrumental. Və yaxud dedik, proqramlaşdırma alətləri aiddir bura. Da, yəni digər adı ilə desək, proqramlaşdırma alətləri. Və dedik ki, sistem proqram təminatının özünün iki növü oldu. Baza və servis. Bazada açar söz nədir? Əməliyyat. İndi də görək Əməliyyat sistemi. əməliyyat örtüyü, şəbəkə əməliyyat sistemi. Və servisə nə daxil oldu? Driver idi, utility idi, BIOS idi. Antiviruslar. Antivirus proqramları. İndi danışırıq bazadan. Dedik ki, ümumiyyətlə bazaya nə aid oldu? Əsas əməliyyat sistemləri. Yəni əməliyyat sistemi neynir? Kompüteri belə deyək də, işini idarə edir. Aha. Yəni əməliyyat sistemi olmasa ümumiyyətlə kompüterim açılmaz da. Və yaxud nə bilim telefonlarda. Aha. Bu FreeDOS əməliyyat sistemi nədir bəs? Necə? Məsələn, əməliyyat sistemi yazır FreeDOS da, FreeDOS. FreeDOS? Bəli. Harda yazıb FreeDOS? Dedik ki, deməli, yəni bu olmasa, əməliyyat sistemi olmasa kompüterim açılmaz. Və yaxud dedik ki, əməliyyat sistemləri bir ümumiləşdirib bir tərif kimi desək, informasiya emalının idarə olunmasıdır, aparat vasitələridir, tətbiqi proqram vasitələridir və istifadəçi arasında bir dialoq yaradır. Yəni qarşılıqlı əlaqə qurur. Və əsas əməliyyat sistemlərindən çox deyil. Çox deyil. 8 səhifə. Ümumi. 8 yaxşıdır. Bunlar rahatdır. Sadəcə biraz proqram adları indi əzbərləmək lazımdır. Deməli, dedik ki, əməliyyat sistemləri MS-DOS-dur, bu ilk yaradılandır. Düzdür, əməliyyat sistemlərini biz ayrıca bir mövzu olaraq keçəcəyik. Məsələn, Windows-u ayrıca keçəcəyik, Windows 10-u. Orada məsələn bunları daha qəşəng öyrənəcəyik də. İlk yaradılan hansı olub, sonra hansı olub. Unix-dir, Linux-dur, Mac-OS-dur, Android telefonda, iOS və s. Qısacası, əməliyyat sistemləri kompüteri idarə eləyir. Yəni, belə deyək də, istifadəçi ilə qarşılıqlı bir əlaqə yaradır, dialoq yaradır. Yəni, əməliyyat sistemi olmasa kompüterimiz açılmaz. Aiddir sistem proqram təminatına, sistem proqram təminatının da baza olan hissəsinə. İndi danışaq əməliyyat örtüklərindən. Əməliyyat örtükləri nədir? Ümumiyyətlə, əməliyyat, belə deyək, sistemləri yaradılmamışdan öncə yaradılıb əməliyyat örtükləri. Və daha sonra əməliyyat örtükləri yaradılandan sonra başlayıb artıq əməliyyat sistemi yaradılmağa. Ki, bunların funksiyası nə idi? Əməliyyat sistemini elə bil yeni imkanlar əlavə eləyirdi. Onların funksiyasını daha da gücləndirirdi. Əməliyyat örtükləri. Örtük proqramlarından da bunlar
Norton Commander'dir, X-Ray Pre-Gold'dur, PC Shell'dir, DOS Navigator və s. Bunlar da əməliyyat örtükləridir. İndi əslində bunu verər belə bir şey. Deyər ki, bu hansı proqram təminatına aiddir? Məsəl üçün, bu Norton Commander var, bunu verər. Deyər, proqram təminatı ora hansına aiddir? Deyər ki, sistemə. Ən çox düşəndə ilə istifadə olunan da bunlardır. Bir də var şəbəkə əməliyyat sistemi. Bu nə deməkdir? Biri var lokal şəbəkə, bir də var qlobal şəbəkə. Yəni qlobal şəbəkə ümumiyyətlə internetdir. Burada şəbəkə əməliyyat sistemi deyəndə, yəni bunların internetə çıxışının olub-olmaması nəzərdə tutulur. Məsəl üçün, köhnə əməliyyat sistemlərində onlar elə bil şəbəkə əməliyyat sistemini dəstəkləmirdi. Yəni internetə çıxışı yox idi. Deyir ki, şəbəkə mühitində hər hansı bir kompüterin resurslarını digər kompüterə paylamaq xüsusiyyətidir. Yəni bu nə deməkdir? Elə bil ki, özündən başqa bir kompüterə nəsə göndərə bilir. Şəbəkədə Yəni internetlə bunu eləyə bilir. Ki, internetə çıxışı olmaq deməkdir şəbəkə əməliyyat sistemi. Məsəl üçün, ilk yaradılan MS-DOS idi, dedim. İlk yaradılan əməliyyat sistemi ki, məsələn, bu şəbəkə əməliyyat sistemini dəstəkləmirdi. İnternetə çıxışı olmayıb. Deməli, dedik ki, proqram təminatının 3 dənə növü var. Sistem proqram təminatı, tətbiqi proqram təminatı, bir də instrumental proqram təminatı. Biz danışdıq hal-hazırda sistemdən. Dedik, sistem proqram təminatının 2 dənə növü var. Yəni 2 qola ayrılır. Bir, baza proqram təminatı, bir də servis. Servisin digər adı nə oldu? Xidmətdir. Xidməti proqram təminatı. Baza proqram təminatına dedik, açar söz əməliyyatdır. Əməliyyat sistemləri, əməliyyat örtükləri, şəbəkə əməliyyat sistemi. Şəbəkə əməliyyat sistemi. Məncə hələ ki çətin deyil. Düşək, danışaq servis proqram təminatından. Deməli, servis proqram təminatı. Məsələn, neçə dənə proqram öyrənəcək? Neçə dənə? Bəli. Əzbər bilmirəm ki, sayı Təqribən neçə də dənə. məsələn. Var da, indi müəyyən proqramlar ki, adlarını bilməliyik. Məsələn, ayrı-ayrıdır da, sistemə aid olanlar ayrıdır, tətbiqi proqramlara aid olanlar ayrıdır. Ən rahatı məsələn instrumentaldır. Axırda olan. Məsələn, ən rahatı odur, onu daha tez tapmaq olur testlərdən. İndi biraz tətbiqi də qarışdıra bilərik. Tətbiqi ilə elə bir servisi qarışdıra bilərsiniz. O da oxuyanda yadda qalır. Antiviruslar var, nə bilim, arxivləşdirmə proqramları var. Biraz elə bil orada qarışıqlıq ola bilər. Yəni servisdə. İndi danışıram servis proqram təminatından. Qısacası dedik ki, bunun digər adı xidmətidir. Yəni, burada da deyir ki, istifadəçiyə kompüterlə işləyən zaman əlavə xidmətlər göstərir. Deməli, buna dedik servis proqram təminatı, əlavə xidmət göstərənə və yaxud da xidməti proqramlar. Birinci dedik, bura daxildir kompüterin iş qabiliyyətinin diaqnostikası. Yəni, nəzərdə tuturuq BIOS-u. Və BIOS-un daxilində, ROM-un daxilində yerləşir də BIOS. BIOS-un da 2 prosesi var dedik. Post və boot prosesi. Post proqramları nə edirdi? Test edirdi. Yəni, yoxlayırdı. Əgər bir problem yoxdursa, boot da onları yükləyirdi. Bu getdi. Sonra antivirus proqramları var ki, virusları tapır, onları aşkar eləyir, ləğv eləyir. Aradan qaldırır, yəni. İndi antivirus proqramlarının tipləri var. İndi onlardan danışacağam. Sonra var driverlər. Dedik ki, xarici qurğuların işini idarə edən proqramlara dedik driverlər. Məsəl üçün, xarici qurğu deyəndə printer, skaner, əslində xarici deyəndə xarici daxili, tək xarici getmir. Tərifdə düzdür deyirik xarici, amma fərqi yoxdur da. Ümumiyyətlə, qurğuların işini idarə edən proqram deyəndə nəzərdə tutulur driveri. Bu da belə. Sonra deyir ki, bu texnologiyaya gələcəm. Biz danışmışdıq, birinci plug and play texnologiyası idi. Bunu da hardware-yə keçəndə demişdik. Sonra bir də var idi, drag and drop var idi.
drop texnologiyası nə idi? Bunu hardware-yə keçəndə danışmışdıq bundan. Danışmışdı. Demişdik ki, mouse'un sol düyməsi ilə basılı Hə, saxlayıb, obyektləri sürükləyəndə, misal üçün bunu deyir də. burada. Hə, drag and dropdur. Bir də dedik ki, plug and play var. Bu da ki, bəzi qurğuların deyir drayverləri avtomatik olaraq yüklənir kompüterə. Yəni avtomatikdir də, onları tanıtmağa ehtiyac yoxdur. Bu olur plug and play texnologiyası. Yəni avtomatik tapıb yükləyir. Nə bilim, sazlanmanı həyata keçirir. Bu oldu plug and play. Drag and drop da heç nə. Mouse'un sol düyməsi ilə oldu obyekti sürükləmək. Bu belə. Utilitlərdən danışaq. Utilitlər nədir? Disklərlə bağlı əməliyyatları yerinə yetirir. Görün bu harda gəlir. Disklərlə bağlı əməliyyatları yerinə yetirir. İndi utilitə keçəcəm. Viruslardan danışaq. Virus nədir? Ümumiyyətlə bilirik ki, viruslar, yəni ziyan vermək məqsədi ilə olan proqramlardır. Yəni kompüterə yoluxur, ziyan verir. Və deyir ki, virus bəzi əlamətlərə görə təsnifatlaşdırılır. Yaşayış mühitinə görə, yoluxma üsuluna görə, dağıtma imkanına görə, bir də alqoritmik xüsusiyyətinə görə. Deməli, yaşayış mühiti, yoluxma üsulu, dağıtma imkanı, bir də alqoritmik xüsusiyyətlərinə görə. Viruslardan da danışacağım. Amma deyərdim ki, virusdan danışmazdan əvvəl antivirusdan danışaq. Dedik ki, antivirus proqramları aid olduğu servis proqram təminatına, yəni xidmətiyə. İndi antivirus proqramlarının tipləri var. Bunlar düşə bilər. Elə testlərdə də çoxdur. Deyir ki, filtr və ya keşişçilər, detektorlar, həkimlər, müfəttişlər, imzator və ya vaksinlər. İndi bunlar nədir? Açar sözləri ilə yadda saxlayaq. Filtr və ya keşişçi. Ümumiyyətlə, keşişçi yəni neyniyir? Nəyəsə nəzarət eləyir də. Deyir ki, təhlükəli əməliyyatlara nəzarət edir. Yəni, kompüterdə olan təhlükəli əməliyyatlara nəzarət eləyir. Filtr və ya keşişçilər. Bu oldu birinci. Sonra keçdik detektorlara. Detektorda detektivlik eləyir. Ümumiyyətlə, detektiv neyniyir? Yəni, virus nəysə axtarır da, axtarıb tapır. Bu da detektorda əməli yaddaşda və xarici qurğularda olan virusların axtarışını təmin eləyir. Yəni, axtardı. Sonra həkimlər var idi, həkim antiviruslar. Bunların digər adı faqlardır. Faqlar da deyirik, həkim antiviruslar. Deməli, detektor dedik ki, sadəcə aşkar edir. Yəni, axtarır. Amma həkim antiviruslar həm aşkar edir, deyir ki, virusların aşkar edilməsinə və zərərsizləşdirilməsinə imkan verir. Ümumiyyətlə, açar söz kimi həkim neynir, müalicə eləyirsə, nəyisə tapır, müalicə eləyir də. Bu da onun kimi. Virusu tapır, aşkar eləyir və zərərsizləşdirir. Sonra müfəttişlər var, müfəttiş antivirusları. Bu da neynir? Cari vəziyyətlə, yəni indiki vəziyyətlə əvvəlki vəziyyəti müqayisə eləyir. Deyir ki, kataloqların, proqramların, faylların, bunların məzmununu yadda saxlamaqla dövri olaraq, cari vəziyyətlə, indiki vəziyyətlə əvvəlki vəziyyəti müqayisə eləyir. Yəni müqayisə, çünki bəzi viruslar var. Tutaq ki, faylları dəyişdirə bilir, faylları silə bilir. Ümumiyyətlə, kompüterin öz işini dəyişdirə bilir bəzi viruslar. Ona görə müfəttiş proqramı indiki vəziyyətlə, yəni cari vəziyyətlə əvvəlki vəziyyəti müqayisə edir. Bir də var imzator və ya vaksinlər. Bu da ki, vaksinləşdirərək yoluxmanın qarşısını alır. Adi korona vaxtında necə ki, vaksin vururdular, vaksinləşdirirdilər ki, yəni yoluxmasın kimsə virusa. Bu da onun kimi bir şey. Vaksinləşdirərək yoluxmanın qarşısını alır.
Deməli, bir də qayıdıram başa. Dedik ki, antivirus Bu söz proqramlarından, tiplərindən. Buyurun, deyin. bu kompüterin daxilində olur, yoxsa özümüz yükləyib proqramları? Bəzi, məsəl üçün, proqramlar var ki, antivirus proqramı var ki, kompüterin daxilindədir. Amma bəziləri də var ki, özümüz yükləyirik. Eləsi var pulludur, eləsi var öz daxilində olur. Bildim. Deməli, məsələn, mən heç yükləməmişəm, öz kompüterin daxilində var özü. Dedim antivirus proqramlarının tipləri. İndi hansıları oldu? Deməli, həkim var idi, detektor var idi, müfəttiş var idi. Daha sonra Bir də immunizator və ya vaksinlər. immunizator. Detektor nə oldu? Detektorlar. Keşişçi də var idi hələ, keşişçi. Detektor nə oldu? Detektor nəzarət edirdi o. Aha. Dedek Yox. axtarırdı. Axtarır. Aha, düzdür. Detektivlik eləyir. Yaxşı, bəs nəzarət eləyən nə idi? O keşişçi idi. Mhm. Məsələn, orada keşişçi yazmışdınız. Altından da belə 2-3 dənəsi yazmışdınız. Bunları əzbərləməliyik. Yox, ehtiyac yoxdur, amma baxaq elə belə, yəni yadda saxlamaq üçün. Baxaq. Deyir ki, təhlükəli əməliyyatlara nəzarət eləyir və əməliyyatlar nədir? İcra olunan proqram faylları var. İcra olunan fayllar proqramları nəzərdə tutur ki, deyir onların dəyişməsidir. Bəzi rezident proqram kompüterin daxilində olan proqramlardır. Onların yerləşdirilməsi zamanı, diskə nəsə yazanda, yəni elə bil ki, problemlər olur da. Nə bilim, diskin formatlaşdırılmasıdır, nə isə öz-özünə silinir də. Məsələn, adi telefonuma bir dəfə virus düşmüşdü. Hər şey öz-özünə silinirdi. Yəni deyir ki, təhlükəli əməliyyat bunlardır. Yəni bunlara nəzarət eləyir. Bunu nəzərdə tutur. Əzbərləməyə ehtiyac yoxdur. Elə belə da baxıb bir-ikisini yadda saxlasaq kifayətdir. Sonra immunizatorlar. Biz vaksinləşdirirdi o. Vaksinləşdirərək yoluxmanın qarşısını alır, düzdür. Sonra həkimlər nə edirdi? Faqlar. Nələr? Həkimlər. Yox, ondan sonra bir söz dediniz. Faqlar. Faqlar, hə. Hə. Digər adı faqlardır. Həkimlər deməli tapırdı, sonra müalicə edirdi o da. Zərərsizləşdirirdi. Aha, düzdür. Tapır, zərərsizləşdirir. Bu belə. Bunu da keçdim. Rahatdır. Amma burada antivirus proqramlarının indi proqram adları var. Onlar tip olaraq indi proqramlar var. Sırf bunlara aid olan proqram. iTest, Doktor Web, ən çox düşən bunlardır da, yəni. Testlərdə bunlar olacaq. Norton antivirusdur, Pandadır. Burada MSF var. Bunu uşaqlar Nescafe-dən yadda saxlayır. Biraz ona oxşuyur da yazılış olaraq. Solomondur. Kaspersky-dir, ən çox Panda. Yəni əsasən testlərdə olan bunlardır. Ki indi bunları əzbərləmək lazımdır ki, testə düşəndə bilək ki, bu antivirusdur. Sistemə aiddir. Sistemin servis növünə, xidməti növünə aiddir. İndi danışaq utilitlərdən. Utilitlər nədir? Dedim ki, disklərlə bağlı olan əməliyyatları yerinə yetirir. Disklərin sıxılmasıdır. Sıxılma nədir? Onu da deyim. Sıxılmaq arxivləşdirməkdir. Əslində bunu bilirik də, arxivləşdirmək həcmini azaltmaqdır. İlkin anlayışa keçəndə ki, keçmişdik, fayl bu qədər arxivləşdirildi məsələn. O da yerdə qalma prinsipi ilə işləyir. Necə? Deyirəm, o suala da gərək baxayım. Bilməsəm soruşum. Yaddan çıxıb deyəsən. Arxivləşdirmək heç nə də. Tutaq ki,
Deyir ki, 70% arxivləşdirilib, yəni 70% sıxılıbsa, onda mən yerdə qalan 30%-i tapmalıyam da. 70% ilə işləmirəm. Bir yerdə qalan prinsipi ilə işləyirdik. Burada misal yoxdur onsuz da. Sadəcə yəni disklərlə bağlı. Disklərin sıxılmasıdır. Yəni sıxıb Bilmirəm, neynir? Həcmini azaldır. Sürətinin yaradılmasıdır. Yəni nüsxəsini çıxardır. Bir dənə var backup deyəcəm onları. Nüsxəsini yaradır. Formatlandırmadır, defraqmentasiya, yəni optimallaşdırma var. Mühafizə edilmədir. Bax bunlar yəni utilitlərə aid olan elə bil funksiyalardır da. Sonra arxivlərin dil yaradılmasıdır. Diskdə nasazlıq zamanı informasiyanı bərpa etməkdir. Və bunlar hamısı utilitlərin funksiyalarıdır. İndi utilitlər hansılardır? Var disk cleanup. Bunu da ingilis dilindən, açar sözlərlə yadda saxlayırıq ki, clean nədir? Təmizləməkdir də. Və deyir ki, bu proqram diskdəki lazımsız faylları silərək diski təmizləyir. Vəssalam. Cleanup təmizləməkdir. Sonra disk defragmenter. Bu da ki, defragmentasiya, optimallaşdırmaq deməkdir. Yəni disklərin işini optimallaşdırır ki, daha sürətli işləsin. Sonra sistem information. Information nədir? Məlumat, xəbər. Sistem haqqında məlumat verir. Restore. Başa qayıtmaq, elə bir geriyə qayıtmaq da belə deyək. Yəni deyir ki, sistemi təyin edilən vaxtda yox. Elə bil ki, əvvəlki vaxtına geri qaytarır. Təyin edilmiş vaxta qədər geri qaytarır da. Misal üçün, nə deyə bilərəm? Tutaq ki, yeniləmə gəlib telefona. Qoymuşuq ki, bu vaxtda edilsin də yeniləmə. Yəni vaxt qoymuşamsa, yəni o vaxtda işin görür sistem restore. Bir də task scheduler var ki, bu da deyir müəyyən vaxt üçün təyin edilmiş proqramları işə salıb. Məsəl üçün budinnik. Ümumiyyətlə bu budinnikdir də yəni. Tutaq ki, saatı neçəyə qursam, onda işə düşür də. Həmin proqram onda işə düşür budinnik. Deməli, utilitlər oldu. Disk cleanup, disk defragmenter, system information, system restore, task scheduler. Bu güclüklərə nə dedik? Tərcüməsi olaraq məsələn. Nəyə? Güclüklərə nə dedik? Utilitlərə. Utilit proqramlara dedik də ki, disklərin sıxılmasını həyata keçirir. Yəni arxivləşdirir. Ona görə bax arxivləşdirmə proqramları var. Onları da biz daxil edirik utilitə. Deməli, utilitə daxil etdiksə, onda arxivləşdirmə proqramları özü hansı proqram təminatıdır? Təminatına aiddir. Software'də. Servisə aiddir. Utilit servisdir deyə, onda arxivləşdirmə utilitə daxildirsə, onda arxivləşdirmədə olacaq servis, yəni xidməti proqramlara aiddir. İndi dedik ki, deyir, verilənləri sıxlaşdıraraq yaddaşa qənaət edir. Yaddaşa qənaət etmək üçün bu arxivləşdirmə proqramlarından istifadə edirik. İndi bunları necə yadda saxlayırıq? Məsələn, sonu rar, açar söz olaraq. Həmişə də yəni belə olur da. Rardır, sonra zip var, ace-dir, arch, sonra arj var. Bax, sonu bu açar sözlərlə bitirsə, bax, rar, zip, arj, arj, sonra ac-dir, ace. Yəni, bunlar aiddir arxivləşdirmə proqramlarına. Açar sözlər bunlardır. Yəni, başlıqda nə verir versin, sonuna çox vaxtda elə olur da, açar sözlərlə düşür. Bu belə. Tətbiqi proqramlara keçməzdən əvvəl biraz da viruslardan danışım. Virus özü ayrıca bir proqramdır, yəni zərərli proqramdır da. Biz onu proqram təminatın hansısa növünə aid eləmirik. Sadəcə deyirik ki, zərərli proqramlardır viruslar. İndi viruslardan da, misal üçün var worms, bunlara deyirik soxulcanlar
ki, özlərini kopyalama xüsusiyyətinə sahibdir. Tutaq ki, kompüterə düşdüsə, yaxud hər hansısa bir şəbəkədə mövcuddursa, elə bil nüsxə kopyalayır, daha da artır. Ki, bunların da zərərlidir və kompüterə zərər verir. Sonra Troyan virusları. Troyan virusları da belə deyək də bir insan tərəfindən yaradılır. Yəni kiminsə tərəfindən yaradılan viruslardır ki, sistemə düşür, kompüterə düşür, zərər vurur. Troyanların da növləri var. Misal üçün var uzaqdan idarəetmə troyanları. Uzaqdan idarəetmə də nədir? Yəni dedim kiminsə tərəfindən yaradılır da, yəni. Kimsə yaradır bu virusu, kompüterə salır və uzaqdan onu idarə etmək xüsusiyyətinə sahibdir. Sonra var reklam troyanları var. Ki, reklam proqramları ilə yoluxur. Yəni bu formada. Sonra makroviruslar var. Makrovirus nədir? Sırf Microsoft Office proqramları paketi var. Ki, Word daxildir, Excel, Access, sonra Outlook, PowerPoint ki, belə deyək də, Microsoft Office proqramları tərkibinə daxildir. Və bu da həmin bax bu makroviruslarda. Bax bu proqramlarda olan fayllara yoluxur. Deməli, dedik soxulcanlar özlərini kopyalayır, artır. Troyan virusları bir insan tərəfindən yaradılır. Yəni pis niyyətlə hazırlayır. Sonra makroviruslar Microsoft Office proqramlarında hazırlanan sənədlərə yoluxur. Sonra boot virusları var. Boot nə idi? BIOS'un prosesi vardı, boot yükləmə. Yükləyirdi də nəysə. İndi boot virusu da yükləmə virusudur. Diskin elə bir sektorlarına yoluxur. İndi əməliyyat sistemin keçəndə sektor nədir, klaster nədir? Bunları deyəcəm. Sektor diskdə elə bil ən kiçik hissədir də. Diskdə olan ən kiçik hissədir. Ki, boot da diskin sektoruna yoluxur. Heç nə zərər verir. Sonra fayl virusları var ki, icra olunan fayllar var. Exe faylı. Adamları bunları tapa bilmir. Yəni davamlı olaraq özünü dəyişdirdiyi üçün hər hansısa bir antivirus tapa bilirik, yəni biraz çətindir də. Deyir ki, antivirus şirkətləri belə bu virusları özlərinin ən güclü düşməni kimi hesab edirlər. Çünki özünü dəyişdirir. Bir də dedik hoxlar var. Bunlar da nədir? Əslində virus deyil. Yəni deyir aldatmacadır. Sadəcə insanlarda təşviş yaradır ki, elə bil ki, virusdur da. Belə bir xüsusiyyəti var ki, kompüterə virus düşməsini artırır. Yəni elə bil ki, bunların sayəsində kompüter virusa daha tez yoluxa bilir. Daha tez yoluxur. Və yaxud da tutaq ki, əgər yoluxubsa, həmin o virusu artırır, təsir gücünü artırır. Hoxlar da bu işi görür. Bu belə. Yaxşı, makroviruslar nə oldu? Deməli, o Microsoft proqramlarında hər hansı bir sənədə düşürdü o virus. Aha, düzdür. Yaxşı, proqram təminatının növləri. Bir də virusların üstünə nəsə qaldı elə bil, deməli. Nə qaldı? Yox, dedik də bunları. Nəyi demədim? Bunlar. Yox. Yaxşı. Dedim ki, proqram təminatının növləri. Sistem, tətbiqi, bir də İnstrumental və yaxud proqramlaşdırma alətləri. Alətlər, hə. Aha. Yaxşı. Sistem proqram təminatının növləri hansılar oldu? Deməli, baza, bir də
və servis. Hə, servis ya da xidmət bildim. Və yaxud xidməti də deyə bilərik. Bazaya hansılar aid oldu? Əməliyyat sistemi, Hı -hı. əməliyyat örtüşləri, bir də şəbəkə əməliyyat sistemləri. Aha, düzdür. Aha. Bəs xidmətiyə hansılar aid oldu? Xidmətə. Utilitlər idi. Utilitlər. Sonra BIOS dedik. Diaqnostik edən. Sonra Diaqnostika. Bir dənəsi də qaldı. Onlar nə idi? Utilitlər. driverlər. Driverlər, düz driverlər. Bir də arxivləşdirmə proqramları da bura daxil idi. Yaxşı, driver nə oldu? Driver xarici qurğularla əlaqə saxlayan, Proqram. əlaqə quran. Necə? Əlaqə quran proqram. İşini idarə edən proqram. Xarici də olar, daxili də olar. Yaxşı, utilitlər hansılardan dedik, hansılarının adını çəkdik? Utilitlər. Misal üçün, disk cleanup. Disk nə? Disk cleanup. Hə, disklərin təmizlənməsi. Aha, diski təmizləyir, düzdür. Sonra Onlar gələ oxumayım, onlar belə deyəməyəcəm. hə, yaxşı. Tamam. Keçdim tətbiqiyə. Danışırıq tətbiqi proqram təminatından. Qısacası, tətbiqi proqram təminatı nədir? Belə deyək də, adicə indi birin misal üçün deyirəm Word. Adi bildiyimiz Word proqramı, tətbiqi proqram təminatına aiddir. Məsəl üçün bizim işimizi yerinə yetirir də, nə bilim, bizim istifadə etməyimiz üçün bizə kömək eləyir. Deyirəm, bir mətn hazırlayıram, bir sınaq hazırlayıram. Yəni mənə kömək eləyir də. Buna görə deyirik ki, və Word kimi digərləri də elədir. PowerPoint olsun, Excel olsun və s. Deyir, tətbiqi proqram təminatı istifadəçinin hər hansı məsələni həll etməsi üçün yararlıdır. Yəni həqiqətən də elədir. Tərif olsun deyə deyil də. Kömək eləyir istifadəçiyə. Və tətbiqi proqram təminatının növləri var. Bunların əsasən, bax, danışacağam ümumi təyinatlıdan. Mətn redaktorları, elektron cədvəllərdir, nəşriyyatdır. Əsasən bunlardan danışacağam. Sonra üsul yönlüdə. Riyazi proqramlaşdırmadır. Şəbəkəli planlaşdırma və idarə etmə, kütləvi xidmət, bir də riyazi statistika. Bunları hər hansısa bir proqram, sadəcə riyazi proqramlaşdırmada, riyazi statistikada, nə bilim, riyazi proqram var 1-2 dənə, onları deyəcəm və salam. Ehtiyac yoxdur. Sonra problem yönlü tətbiqi proqram paketi var. Deyir, sənaye sahəsi, qeyri-sənaye, xüsusi sahələr. Bunlara ehtiyac yoxdur, düşmür. Sadəcə adın yadda saxlayırıq ki, yəni problem yönlüdə 3 dənəsi daxildir. Sənaye, qeyri-sənaye, xüsusi sahələr. Daha hər hansısa bir proqramlardan durub burada danışmayacağıq. Bir də qlobal kompüter şəbəkələri var. Kompüter şəbəkələrini keçəndə lokal, qlobal, bunu orada da toxunacağıq, amma burada deyəcəm. Yəni indi bunlara daxil olan məsələn brauzerlər var, axtarış sistemləri var. Onu burada deyəcəm. Yəni bunlar rahatdır. Əsas dediyim kimi danışacağıq ümumi təyinatlıdan. Deməli, tətbiqi proqram paketləri nə oldu? İstifadəçinin hər hansısa bir məsələni həll etməsi üçün yaradılır. Yəni bizə kömək eləyir. Və 4 dənə növə ayrıldı. Ümumi təyinatlı, üsul yönlü, problem yönlü, bir də qlobal kompüter şəbəkələri. Biz hal-hazırda danışacağıq ümumi təyinatlıdan. Ümumi təyinatlı nədir? Mətn redaktorları, elektron cədvəllər, nəşriyyat sistemləri, təqdimat proqramları,
Tərcümə və lüğətdir, mühasibatdır, VBS nədir? Verilənlər bazasını idarə etmə sistemləridir. İndi deyəcəm. Burada biraz çox proqram var. Sonra ekspert sistemlər, süni intellekt və s. Əsas vacib olanları deyəcəm, testlərdə olanlar. Birinci danışaq mətn redaktorlarından. Mətn redaktorlarında açar söz, yəni baxan kimi. Misal üçün, bax, deyirəm ki, notepad. Yəni, not nədir? Nə isə qeyd eləməkdə. Açar söz kimi. Buradan yadda saxlamaq olar. Sonra WordPad var. Word nədir? Söz. Buradan yadda saxlaya bilərəm. Microsoft Word-ü onsuz bilirik. Sonra Word Perfect var. Writer. Writer nədir? Yəni yazmaqdır da bu da. Yazıdır, yazmaqdır. Necəsə. Məsələn, bunu buradan yadda saxlaya bilərik. Bir də multi-edit. Editləmək nə isə. Bu da baxan kimi elə bil testə düşüb, hansına aiddir? Mətn redaktorudur, hə, tətbiqidir. Buradan bunu yadda saxlaya bilərik. Bu getdi. Sonra elektron cədvəllər var. Aha. Elektron cədvəllərdən ən vacibləri 3 dənəsi, ən çox düşənlər, əsas lazım olanlar. Microsoft Excel, bunu bilərik. Lotus 1, 2, 3 var, bir də Quattro Pro. 1, 2, 3 bu versiya olaraq. Deməli, Excel, sonra Lotus 1, 2, 3. Bunlar universitet vaxtında yadıma düşür. Aha. Bir də Quattro Pro. Ki, ən çox testə düşənlər, lazım olanlar da bunlardır. Deməli, elektron mətn redaktorlarından dedik ki, Word-dür, Word Perfect-dir, Notepad-dir, sonra Writer-dır və s. Yəni. Baxanda tutmaq olur, multi-edit-dir. Elektron cədvəldə 3 dənə oldu. Sonra qrafik redaktorlar var. Şəkil çəkən, şəkillərin emalı üçün olanlar. Düzdür, bu raster, vektor, fraktal. Bunları biz ayrıca qrafika var. Kompüter qrafikası. Orada ayrıca keçəcəyik. Ki, rastra hansılara aiddir, vektora hansılara aiddir və fraktala bunun hansılara aiddir. Özünün proqramları var. Bunu ayrıca bir mövzu olaraq keçəcəyik. Orada misal tipləri də var. Sadəcə burada ən çox istifadə olunan qrafik redaktorlar Paint-dir, Funvision-dır, Adobe Photoshop-dur, Adobe Illustrator, CorelDRAW, sonra 3D qrafikası var. Yəni bunlar ən çox istifadə olunan qrafik redaktorlar. Yəni bunlar nədir? Tətbiqidir də. Məsələn, bunların adını bilməsək seçə bilmərik ki, tətbiqidir yoxsa sistemdir. Məsələn, qarış-quruş eləyib verir də. Bu getdi. Nəşriyyat sistemləri deyir Adobe PageMaker, Publisher-dir, Quark Express-dir və s. Nəşriyyat sistemləri. Hansı ki, istifadə olunanlar var, ha, testə düşənlər. Burada onlardır. Yəni, onların adı var. Hamısından lazım deyil. Bəlkə bura yazmadığınız imtahana düşə bilər. Ola bilər elə. Düşmür də, əsasən testdə olanlar düşür. Məsələn, deyir nə? heç demirik nəşriyyat proqramı hansıdır. Heç elə bir şey də yoxdur. Sadəcə, məsəl üçün, qarışıq verir. Bunları, məsələn, götürür sistem proqram adlarını verir. Antivirus adı verir. Bir də bunların içinə atır, məsəl üçün, Adobe PageMaker-ni atır. Misal üçün deyirəm də. İndi deyir ki, bunlardan hansı tətbiqidir? Tətbiqiyə aiddir. Məsələn, elə düşür. Və yaxud deyir, tətbiqiyə aid olanı seç. Misal üçün, deyir ki, uyğunluğu müəyyən elə. Sistemə aid olanı seç, tətbiqiyə aid olanı seç. Bax, elə düşür. İndi ola bilər, desin nəşriyyat hansıdır. Deməz, yenə də bilirik ki, bunlardır. Yəni, buradan kənar düşmür. Bu belə. Sonra təqdimat proqramları, slayt hazırlayırıq, təqdimatlar hazırlayırıq bu. PowerPoint, Movie Maker və s. çox düşmür. Aha, tərcümə və lüğət proqramları. Bu necə düşür? Qarışdırır bunları, tərcümədən də qoy, lüğətdən də qoy. Bunu çox vaxtda deyirlər ki, ay müəllim, lüğət də eynidir. Nə fərq var bunların lüğətlə tərcümənin? Amma dərinə getsək eyni şey deyil də. Biri var tərcümə o Dilmançdır, Translate kimi.
Lüğətdə artıq onun açıqlamasını verir də. Məsələn, hansısa sözün açıqlamasını verirsə, o lüğətdir. Amma tərcümə etmək, bu tərcümə proqramına gedir, translate gedir. Yəni eyni şey deyil də. Məsəl üçün deyir ki, necə düşür sual? Deyir, tərcümə proqramını seç. Onun daxilinə lüğəti də qoyur. Çatdırıcı olsun deyə. Və yaxud deyir, lüğət proqramını seç, gəlir ora qoyur, dilmancı da qoyur, translate də qoyur. Ki, qarışdırsınlar da. Başa düşdünüz nə demək istəyirəm? Bildim. Bunu da əzbərləmişdim. Lüğət ayrı, tərcümə ayrı. Yadımdadır bunlar. Onda bu rahat olar oxumaq. İnşallah görək də. Rahat olar da, təkrar kimidir. Sonra mühasibat proqramları, 1C, Smart Uyum, bir dənə də proqram adı var, Günəş. Yoxdur testlərdə, amma yenə də hər ehtimala qarşı deyim. Əsas 1C idi, Smartdır, Uyumdur, bir də dedim Günəş vəsiyo. Sonra verilənlər bazasını idarə etmə sistemi. Biz verilənlər bazasında ayrıca bir bölüm olaraq keçəcəyik. Verilənlər bazası nədir? İndi burada bəzi proqramlar daxildir. Microsoft Access-dir, Oracle-dır, Foxbase, FoxPro, Paradox, Progress. Bunu da keçərsiniz. Verilənlər bazası da keçirilir universitetdə. Access keçərsiniz hətta. Access-i. Access yadımda deyil. Əslində keçirlər bunu da. Verilənlər bazasını idarə etmə sistemləri. Excel-ə qədər keçmişdik, səhv eləmirəmsə. Sonra. Deməli, inteqrallaşdırılmış paketlər var. Hə, bu nə deməkdir? Məsəl üçün Microsoft Office paketi var ha. Ora bir proqramlar daxildir də. Bir neçə proqram. Word, Excel, PowerPoint, Outlook, Microsoft Access. Yəni ki, bu proqramlar elə bil bura daxildir deyə. Buna deyirik inteqrallaşdırılmış paket. Başa. Yadda qalanlardan dedik ki, mətn proqramları oldu, elektron cədvəllər, Microsoft Excel, Lotus 1-2-3, Quadro Pro. Sonra qrafikalar, Paint-dir, Adobe Photoshop-dur, Note, Corel Draw-dır və s. Nəşriyyat proqramları, təqdimat proqramları, PowerPoint, Movie Maker. Sonra tərcümə və lüğət proqramları dedik, ayrı-ayrı öyrənirik. Mühasibat proqramları, 1C, Smart Uyum. Sonra verilənlər bazasının idarə etmə sistemləri. Microsoft Access, Oracle, Foxbase, FoxPro, Paradox, Progress. Bunları yenə də keçəcəyik. Verilənlər bazasını keçəndə çətin bir şey deyil. Yəni misal hissəsi düşür. Rahatdır. Bu belə inteqrallaşdırılmış paket dediyi nədir? İndi keçək üsul yönümlü tətbiqi proqram paketlərinə. O riyazi statistika, riyazi proqramlaşdırma, şəbəkəli planlaşdırma, bax bu olan. Hadi ikinci qoluna keçdik. İkinci qol. Riyazi proqramlaşdırma, şəbəkəli planlaşdırma, kütləvi xidmət, riyazi statistika. Deməli, indi burada dedim ki, heç nədə riyazi məsələlərin həlli üçün nəzərdə tutulub. MATLAB-dir, MATCAD-dır, matematikdir, Maple-dır. Yenə bu da düşmür əsasən. Amma yenə bu proqramlar adlarına baxanda əslində bilmək olar. Bu biraz biraz fərqlidir, çətindir. Amma bu birilərdən bilmək olar. MATLAB, MATCAD, matematik. Maple, Simplex. Bu belə. Qlobal şəbəkələrə dedim ki, kompüter şəbəkələrini keçəcəyik. Orada var lokal şəbəkə nədir, qlobal nədir. Sadəcə qlobal şəbəkə deyəndə interneti nəzərdə tutur. Qlobaldır da, bütün dünyada yayılıb. Və bura daxil axtarış sistemləri var, brauzerlər var. Məsələn, brauzerlərdən Internet Explorer-dir, Firefox-dur, Google Chrome-dur və s. Bunlar brauzerlərdə, demək qlobal şəbəkəyə aiddir. Sonra elektron post proqramları var. Outlook, Outlook Express, bir də Yedora.
Yedora var testlərdə. Yedora hansı proqramı? Tətbiqi. Tətbiqidən də qlobal şəbəkəyə aiddir. Və nədir? Elektron post proqramıdır. Siz brauzerlərdən başqa şey də sayacaq elə bir. Brauzerlər, axtarış sistemləri, bir də elektron post proqramları. Axtarış sistemləri də, misal üçün, Google öz axtarış sistemidir, Archie-dir. İndi danışıram proqram təminatının ümumi üçüncü qolu olan instrumental proqram təminatından. Və yaxud da dedik, proqramlaşdırma alətləri deyə bilərik bunlara. İnstrumental proqram təminatı özü üç qola ayrılır. Proqramlaşdırma dilləri və sistemləri, proqramlaşdırmanın inteqrallaşmış mühiti, proqram kompleksləri. İndi biz bunları ayrı-ayrılıqda qısa-qısa deyəcəm əslində. Amma ki, sırf bilək ki, yəni bura daxil olan proqramlar hansılardır. Yəni demirik, proqramlaşdırmanın inteqrallaşmış mühiti nədir? Nə bilim, proqramlaşdırma dilləri, sistemləri. Sadəcə deyir ki, instrumental proqramlara və yaxud proqramlaşdırma alətlərinə aid olanı seç. Yəni bunu deyir. İndi əvvəlcə nədən danışacağam? İnstrumental proqramlar nədir? Bax, testdə ən çox bu haqda sual var. 3-4 dənə sual var da. Deyir ki, yeni proqram təminatı yaratmaq üçün hansı proqramlardan istifadə olunur? Deyirik ki, instrumentaldan. Yəni yeni bir proqram yaratmaq istəyiriksə, instrumental proqram təminatından istifadə edirik. Yəni proqramlaşdırma alətlərindən. Və deyir ki, indi xüsusi proqramlaşdırma dilləri var, onları deyəcəm. Python'dır, Pascal'dır. Deyir, proqramı hazırladıqdan sonra kompüterə quraşdırmaq lazımdır. Və proqramın kompüterə quraşdırılmasına deyir, installaşdırma testin sualıdır. Testdə belə bir sual var. Deməli, proqramın kompüterə quraşdırılmasına dedik nə? İnstallaşdırma. Deməli, dedim ki, kompüterə quraşdırılmasına dedik installaşdırma. Bir də deyir ki, proqramı kompüterə quraşdırmaq üçün setup.exe faylını icra etmək lazımdır. Bu da var. Testdə belə bir sual da var ki, hansı elə bil faylı icra etmək lazımdır? Setup.exe faylını icra etmək lazımdır. Bu da belə. Sonra burada nə lazımdır? Danışacağım translatordan. Translatorun növləri var. İnterpretator və kompiliator. Ümumiyyətlə, translator yəni üçüncü qola aiddir də. Proqramlaşdırma alətlərinə aiddir. Belə deyək. Biz tutaq ki, bir proqram yazırıq. Da proqramlaşdırma dilində bir proqram var. Onu kompüterə, elə bil maşın dilinə, kompüterin başa düşdüyü dilə çevirmək lazımdır. Elə bil ki, translate, tərcümə etmək lazımdır həmin dilə. Bax, bunu yerinə yetirir translator adlanan xüsusi bir qurğu. Çevirici qurğu yerinə yetirir. Deməli, ilkin proqramı işçi proqrama çevirmək üçün translator adlanan xüsusi proqramdan istifadə edilir. Yəni, çevirici də çevirir, heç nə, translate edir. Və translatorun özünün 2 dənə növü var. Biri interpretatordur, biri də kompiliatordur. İndi birinci kompiliator deyəcəm. Kompiliator nədir? Belə deyim də. Bunu yadda saxlayırıq kompleks sözündən. Komple var türklərdə. Yəni bir proqramı bütöv şəkildə çevirir, translate eləyir. Komple. Amma interpretator desək ki, proqramı hissə-hissə maşın dilinə çevirən, hissə-hissə tərcümə edən, sətir-sətir, hissə-hissə. Bu nədir? İnterpretator. Yox, əgər desə bütöv şəkildə, bu olur kompiliator. Bunlar da oldu translatorun növləri. Siz nə işə yarayır bunlar? Hissəsini. Proqramlaşdırma alətləri, yəni proqramlaşdırma dilləri var. Var aşağı səviyyəli dillər. Bir də var yüksək səviyyəli dillər. Aşağı səviyyəli dillər deyəndə, aşağı səviyyəli dillər.
Deyir ki, maşın dilinə yaxın olan dillər nəzərdə tutulur. Maşın dili nə oldu? Kompüter dili də, yəni proqram dili. Kompüterin başa düşdüyü dil. Bu oldu maşın dili. Və deyir ki, bunlara misal olaraq, yəni aşağı səviyyəli dillərə misal olaraq ikisini deyəcəyik. Avtokod, bir də assembler. Avtokodla assembler. Testdə də bax bunlar düşür. Aşağı səviyyəli hansıdır, yuxarı səviyyəli hansıdır. Bir də var yüksək səviyyəli dillər. Yüksək səviyyəli dil də insan dilinə yaxın olan dillərdir. Məsəl üçün, Pythondan alqoritmi keçəndə yazdıq bir-iki cümləlik də olsa Pythondan. Məsələn, o Python dilidir. Sonra nə bilim C++ var, Java var. Bunların bəlkə də adını eşidərsiniz. Sonra Lisp'dir, Cobol'dur, Prolog'dur. Bu Java neydi? Necə? Java proqramı var. O neydi? Java bu Nə işə elədir yarayacaq? ki, saytların arxa fonunu dizayn eləyir Java. Saytlarda JavaScript eyni şeydir deyirsiniz? yox, eyni şey deyil. Skriptə JavaScript vəssalam. Elə başqa burada artıq bir şey yox. Bu belə düşə bilər ki, proqramlaşdırma alətlərinə deyir, aid olanları seç. Bunların da adlarını verər. Java, Python, C++, C#-dır. Bunların da adını verər, deyər seç. Yəni zaten baxan kimi seçmək olur da. Ona görə deyirəm ki, ən rahatı budur.